Ayağının, ayağımın anası ne müəllim deyil, ne məktəbdə işləmir, ne heç yerdə işləmir. Ama kızının üzərində ne boyda nəzarəti var. Yəni hər şeyi demək, vurgulamaq lazımdır da. Mən hətta bu iç lügət kitabçalarını hazırlamamışdan öncə sentyabr ayının bu ilki tədris ilindən danışıram. Sentyabr ayının əvvəlləri idi. Ayanın anası mənə mesaj yazdı ki, Məlimə, əgər lügət kitabçası hazırdırsa, siz onun bizə çap variantını, elektron variantını göndərin. Mən ayama öyrədim. Görürsünüz, belə valideynlər də var. Belə məsuliyyətli valideynlər də var. Belə valideynlər də var, elə valideynlər də var. Sentyabr ayının əvvəlidir. Ayanın anası Nastəri xanım, bəli, Nastəri xanım mənə yazdı ki, Məlimə, əgər ikinci sinif dərsliyi üzrə, Happy Campers ikinci sinif dərsliyinin dərsliyi üzrə nəzərdə tutulan yeni sözlərdən ibarət lügət kitabçanız hazırdırsa, hazırlamışsınızsa, siz ona mənə göndərin, mən onu çıxardım və mən onu hər gün hissə-hissə ayana özüm öyrədim. Həqiqətən, yəni belə valideynləri görəndə adamın ürəyi açılır. Yəni demək istəyirəm ki, ayanın anası nə müəllimdir, nə də ki, yəni heç bir nə həkimdir, nə də işlədir də. Amma nə boyda uşağının savadına, biliyinə, gündəlik dərsə davamiyyətinə, nizamına, intizamına, hər bir şeyinə çox ciddi məsuliyyətlə yanaşır. Və mənim heç bir şübhəm yoxdur ki, yəni əgər belə davam eləsə, bax belə davam eləsə, valideyn nəzarətinin övladın üzərində, uşağın üzərində, şagirdin üzərində valideyn nəzarəti olmaq üçün heç bir savada, biliyə ehtiyac yoxdur. Ehtiyac yoxdur. Valideyn istəsə, ədəbiyyat dərsini elə kitabdan üzündən oxumaqla da övladı ilə başa sala, işləyər, təkrar edər, öyrədə bilər ədəbiyyat dərsini. Tarixi də istəsə elə üzündən oxumaqla öyrədə bilər. Coğrafiyanı da üzündən oxumaqla öyrədə bilər, biologiyanı da başa sala bilər. Düzdür, bəzi fənlər var ki, bunlar istisnadır, riyaziyyat, fizika, kimya. Bax, bunları mən saymıram. Amma elə fənlər var ki, yəni onları öyrətmək, onların üzərində nəzarət eləmək mümkündür. Və mən həmişə də öz valideynlərimdən, valideynlərim deyəndə ki, şagirdlərimin valideynlərindən xahiş eləmişəm ki, məktəbə arxayın olmasınlar. Şəxsən mənim toplam götürsək, istər bu məktəbdə olsun, istərsə də digər məktəbdə olsun, toplam götürsək, mənim 100-dən çox, bəlkə də çox, bəlkə də 150-yə qədər sayını dəqiq bilmirəm, 100-dən çox şagirdim var hal-hazırda, hər iki məktəbi nəzərdə tuturam, 100-dən çox şagirdim var. Və o şagirdlərin əksər hissəsinə, bəzilərinə həftədə bir dəfə dərs deyirəm, bəzilərinə həftədə iki dəfə dərs deyirəm, bəzilərinə isə həftədə üç dəfə dərs deyirəm. Yəni, mən çox istəyərdim ki, valideynlər arxayın olmasınlar ki, mən artıq övladımı məktəbə göndərirəmsə, o məktəbdə hər şeyi öyrənmək məcburiyyətindədir. Bəli, düzdür. Müəllim öz vəzifə borcunu yerinə yetirib, gündəlik dərsi, gündə keçirilən dərsi proqram üzrə dərslikdə verilən dərsi şagirdlərə izah etməli, başa salmalıdır. Amma müəllim gedib hansısa bir şagirdin evində şagirdlə bir yerdə dərsi öyrənməli deyil. Bu müəllimin vəzifəsinə aid deyil. Müəllim dərsi girib sinifdə başa salmalı, sinifdə izah etməli və şagirdləri lazım olan əlavə texniki vasitələrlə bacardığı qədər, gücü çatdığı qədər təmin etməlidir. Bəli, bu müəllimin borcudur. Amma artıq sinifdən çıxandan sonra, dərsdən çıxandan sonra artıq bu müəllimin yəni borcu vəzifəsi deyil ki, getsin evə, alsın əlinə telefonu, başlasın valideynlərlə bir-bir yazışmağa, səsləşməyə, nə bilim, mesajlaşmağa və s. Valideyn də zəhmət çəksin, evdə öz uşağının dərslərdən nəzarət eləsin. Bir desin də, desin ki, ay bala, gət, görüm sabah sənin hansı dərslərin olacaq? Sabah neçə dərsin var? Hansı dərsin var? Müəllim evə öyrənməyə nəyi verir? Yəni, mənim valideynlərimin, yəni şagirdlərimin valideynləri arasında kifayət qədər məsuliyyətli, övladına, uşağına canı yanan, güclü üzərində nəzarəti olan valideynlərim var, kifayət qədər var. Amma çox təəssüflər olsun ki,
təəssüflər olsun ki, nəzarətsiz qoyan, uşağını nəzarətsiz qoyan valideynlərim də az deyil ki, həmin şagirdlər də nəyin ki, kitab üzü açmırlar, hətta bəzi hallarda, ola bilər əksər hallarda, dərsin gedişatına da çox kübut şəkildə mani olurlar. Və bunun da başında yenə gəlir, dayanır. Kim? Valideyn. Əgər o şagird bilsə ki, dərsin o gedişatına mani olan şagirdləri nəzərdə tuturam. Əgər o şagird bilsə ki, onun dərsin gedişatına mani olması valideyninə bildiriləcək, valideyninə xəbər ediləcək və valideyni tərəfindən xəbər ediləndən sonra, məlumat veriləndən sonra ciddi şəkildə cəzalandırılacaq, həmin şagird özündə məsuliyyət hissi keçirdər, zəhmət çəkər dərsdə ən azından oxumasa belə sakit oturar, dərsin gedişatına mani olmaz, müəllimini yormaz, əsəbləşdirməz, digər uşaqların fikrini yayındırmaz və əksər vaxtlarda elə şagirdlər dərsin gedişatına mani olurlar ki, onlar həm oxumurlar, həm kitab üzü açmırlar, xüsusilə də həmin şagirdlərin üzərində ümumiyyətlə valideyn nəzarəti deyilən bir anlayış məfhum olmur. Olmur. Hətta mən çox vaxtı görmüşəm ki, bəli, götürək elə o bir məktəbindən, valideyn qarşıma çıxır həyətdə, tanıdıqlarımı nəzərdə tuturam, hansı ki, dərsin gedişatına mani olan şagirdin valideynidir, dərs keçməyə imkan vermir, heç cür imkan vermir. Yəni, mümkün deyil də o uşaq olan sinifdə, əgər o uşaq sinifdə varsa, dərs keçmək mümkün deyil də qoymur. Qarşısındakının, arxasındakının, solundakının, sağındakının bütün fikrini ancaq özünə çəkir, diqqətini özünə çəkir və bu barədə də valideynə yaxınlaşıb məlumat verirsən. Valideynə necə cavab alsan yaxşıdır? Həməli, belədir də, neyinə bilərik? Bu da belədir də, bu xasiyyəti belədir. Valideynin dediyi cavab budur. Ki, belədir də, neyinə bilərik ki? Dahi valideyn demir ki, qələt eləyir, narahat olmayın, tapşıraram, öyüd nəsiyyət verərəm, qulaq vurması verərəm, dallayaram. Gələn dəfədən özünü sakit aparar, yaxşı aparar, ağıllı aparar. Sizi narahat eləyibsə, əsəbləşdiribsə, mən buna görə övladın adından mən sizə öz üzrxahlığımı bildirirəm. Mən belə sözü eşitmirəm valideynlər. Əksinə, valideyn müəllimin üstünə gəlir ki, valideynə narazılıq edirsən ki, sizin övladınız nəyin ki dərs oxumur, oxumaq istəmir, bu azmış kimi, dərsin gedişatına da mani olur, dərs keçməyə imkan vermir, uşaqların fikrini yayındırır, onların diqqətini özünə çəkir və s. velaxır. Məlumat verirsən valideynə. Valideyn yəni demək əvəzinə ki, narahat olmayın, tapşıraram, bir də olmaz. Əksinə, valideyn səni elə cürə borcu çıxardır ki, bu sözü deməyinə peşman olursan. Vallahi, nə bilim, yəni uzun sözün qısası, sözümün canı odur ki, demək istədiyim odur ki, fikrim odur ki, yəni oxuyan şagirdlər, məsuliyyətli şagirdlər hər zaman valideyn nəzarəti altında olan şagirdlərdir ki, onlar həm dərsdə sakit otururlar, həm də gündəlik dərslərə bacardıqları qədər hazırlıqlı gəlirlər. Bütün valideynlərimdən xahiş edirəm ki, övladlarının bütün fənlər üzrə, nəinki ingilis dili fənni, bütün fənlər üzrə dərslərinə ciddi yanaşsınlar, nəzarət eləsinlər, məsuliyyətli olsunlar, həm dərslərinə ciddi yanaşsınlar, həm də uşaqlarla evdən çıxanda, məktəbə yola salanda uşaqlarına tapşırsınlar ki, ay bala, sən məktəbə gedirsən, dərsə gedirsən, parka, dincəlməyə, gəzməyə, hava qəbul eləməyə getmirsən. Gedirsən məktəbə, dərsdə sakit otur, özünü şagird kimi apar. Bunu çox yaxşı olardı ki, valideynlər evdən yola salanda, uşaqlarla qapıdan yola salanda onlara, yəni desələr, yəni həqiqətən əgər desələr, mən bunu çox sevmərəm. Təbii ki, deyən valideynlər kifayət qədər çoxdur, amma deməyənlər də az deyil və çox ümid edirəm ki, deyərdim ki, mənim bu istəyimə, mənim məsləhətimə, tövsiyəmə dinləyən qulaq asan valideynlər deyərdim ki, bundan sonra mənim bu məsləhətimə əməl edərlər və öz nadinc uşaqlarına tapşırarlar ki, dərsdə oxumasalar belə, bütün müəllimlər dərsində bacardıqları qədər sakit otursunlar, dərsin gedişatına mani olmasınlar. Əziz şagirdlər, indi isə biz keçirik neçənci dərsimizə.